Ermənistan əldə olunmuş razılığa əsasən, bugün saat 17:00-da Qafan rayonunda nəzarət altında saxladığı 13 yüksəkliyi Azərbaycana geri qaytarmalıdır. Rusiya sülh məramlarının vasitəçi olduğu razılaşma Azərbaycan-Ermənistan sərhədinin demarkasiyası çərçivəsində həyata keçirilir. Amma qərarın icrasından yayınmaq üçün cəhdlər də qeydə alınır. Belə ki, Gurus rayonunun Şurnuğu kəndinin icma sədri Akub Arşakyan, kəndin yaxınlığındakı Azərbaycan ərazilərini tərk etməməyə çağırış edib. O kəndin Azərbaycanın Qubadlı rayonuna düşən hissəsini əldə saxlamaq üçün, Ermənistan vətəndaşlarından könüllü döyüşmək üçün Şurnuğa gəlməsinə çağırış edib. Arşakyan razılaşmanın icra olunacağı təqdirdə, Şurnuğu kəndinin bir hissəsi ilə yanaşı Gurus-Qafan yolunun bəzi hissələrinin də Azərbaycanın ərazisinə düşəcəyini əlavə edib.